Dağlıq Qarabağ və ətraf rayonlar Azərbaycanın ayrılmaz hissəsidir. Bu sözləri Rusiya prezidenti Vladimir Putin Rusiya bir kanalına müsahibəsində deyib. Ermənistan özü belə qondarma Dağlıq Qarabağ Respublikasının müstəqilliyini və suverenliyini tanımadı. Bu deməkdir ki, beynəlxalq hüquq baxımından Dağlıq Qarabağ və ətraf ərazilər Azərbaycan Respublikasının ayrılmaz hissəsidir, deyə Putin bildirib. O qeyd edib ki, Moskva Yerevanla hərbi texniki əməkdaşlıq çərçivəsində öz öhdəliklərini tamamilə yerinə yetirib. Heç kim Ermənistanın ərazisinə hücum etməmişdi və bu da bizə hərbi əməliyyatlarda birbaşa iştirak etmək hüququ vermirdi, deyə Putin əlavə edib.